kapilyarların aradan qaldırılması üçün olan ekzoderma cihazıdır. Hansı ki sklerotrofiya edə biləcəyimiz olmayan, mümkün olmayan damarları transdermal lazerlə edirik. Ölçüləri 2 millidən daha incə olan kapilyarlar bu yolla aradan qaldırılır. Aparatın ucluğunda 10 dəfə böyüdülmüş kamera soyucu sistem vardır, hansı ki prosedurun ağrısız keçməsini təmin etməkdən ötürü. Vaxt baxımından daha çox tələb edir bizdən. Sadəcə olaraq diqqət etsək, monitor arxasında da bu kapilyarların bir-bir yoxa çıxdığını rahatlıqla görmək mümkündür. Biraz öncə Instagram səhifəmizdə canlı olaraq proseduru etdik. Damarları bağlayır, kiçik kapilyarları aradan qaldırmaq üçündür. Baxın, ekranda gördüyümüz kiçik kapilyarlardır. Onları aradan qaldırmaq üçün istifadə edirik. Arvad da baxır. Dəri üzərində gördüyümüz incə kapilyarları, hansı ki bir daha deyirəm, sklerotrofiya olaraq etmək qeyri mümkündür. Yəni yayılmış bir kapilyar toru olur. Onları sklerotrofiya etmək qeyri mümkün olduğu halda əvvəlcə ekranda baxın kapilyarı gördük. İndi həmin kapilyarları bir-bir yenə də xeyir, heç bir ziyanı yoxdur. Epilyasiya kimidir. İş prinsipi epilyasiya kimidir. Böyük bir kapilyar torunu gördük. Biz daldan izləyirik. Təkrar başlayırıq. Prosedurdan sonra corab plan geyməyə ehtiyac yoxdur. 2 həftə müddətində zaqardan qorumaq lazımdır sadəcə. Formada prosedur davam olunur. Bu tərəfi göstərin, aparatın ucluğunu göstərin. Aparat ucunda bir soyucu sistem vardır. Ucunda bir soyucu vardır və kamera vardır. Həmin kamera vasitəsilə görüntü 10 dəfə böyüdülür. Həm soyudur, həm də ki incə kapilyarları lazerin aradan qaldırır. Aparat yalnız kiçik kapilyarları aradan qaldırmaq üçün istifadə olunur. Digər lazerlə aradan qaldırmaq üçün istifadə olunan o kapilyarları aradan qaldırmaq üçün daha doğrusu istifadə olunan o lazer ucluqlu cihazlardan fərqli olaraq onlar əksdim olar ki, hər biri dəridə olan kiçik törəmələri, xalları aradan qaldırmaq üçün istifadə olunursa, bu aparatın isə yalnız kapilyarları aradan qaldırmaq üçün istifadə olunan aparatdır. Azərbaycanda yalnız bizim mərkəzdə vardır, İnnovativ Damar və Podiatriya Mərkəzində, İstanbul NS Klinikasında. Başqa ikinci bir yerdə bu aparat yoxdur. Prosedur aparılan damarlara 1-3 seans prosedur aparılan sahəyə 1-3 seans sklerotrofi etmək lazım gəlir. Yəni də ekrana göstərən zəhmət olmasa, ekranda
izleyebilirim rahatlıkla. Həmin kablyarlar necə yoxdur. Haradasa bir aydan sonra bu sahədə olan yandırdığımız kablyarlar demək olar ki, tamamilə aradan qalxır. Kriyo lazerdir. Yəni həm soyutmaqla soyucu ucluğu ilə həm də ki lazer etməklə olan iş prinsipi vardır. Bunun adı gedir kriyo lazer. Deşiləyə demiş olmasın.